O ərazi bütöv yanırdı. Buranı spesialno yandırırlar. Girirlər ora, yandırırlar. Paytaxtın Yasamal rayonu Nəriman Nərimanov prospekti 127 ünvanında yanğın baş verib. Hadisə çoxmərtəbəli binanın qarşısında fərdi yaşayış evlərinin çox yaxınlığındakı zibilxanada qeydə alınıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri cəlb olunub və yanğın tez bir zamanda söndürülüb. Mən gələndə ücə gördüm yanır. Gördüyünüz tüstü var ha, o ərazi bütöv yanırdı. Ki orada kabellər, zətlər hamısı yandı. Ora yansaydı, oranı başı söndürmək olmayacaqdı. Qətiyyən yox. Yanğının baş verdiyi nöqtə tam buradır, zibillikdir. Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri, canlı qüvvəsi təhlükəni tamamilə aradan qaldırmağa çalışır. Yanğının baş verdiyi nöqtə birbaşa fərdi yaşayış evlərinin çox yaxınlığı, demək olar ki, 1-2 metrlik idi. Oğlum çıxdı, sırası dedi ki, mama yanır ora. Şitlər partladı, toklar partladı. Qalxdı, hasardan hündür görünürdü yandı. 10 dəqiqənin içində bütünlüyünə alışdı. Yarım saatdan çoxdur ki, söndürə bilmirlər. Keçən dəfə o tərəf yanmışdı, indi də bu tərəfi yandırırlar. Bezmişik. Sırf narkomanlara görə də bu. Girirlər ora, orada nəsə eləyirlər, yandırırlar. Biraz bura düşsəydi birbaşa evlərə gedəcəkdi. Arxada bütün evlərdi, yəni bir sırayla getmişdi. Biz neçə illərdir bu əziyyətin içindəyik. Keçmiş MTK sədri burada var. Harda yaşayırsınız? Və bu binada yaşayırıq. Bu neçənci dəfədir? Bu biz belə bir oyundayıq. Buranı bilmirəm spesialno yandırırlar. Bu binanın üç tərəfi MTK sədrinin köməkliyi ilə bura şərait yaradıb, hamısı zibilxanadır da. Kim tökür zibilləri? Bu cəmaatın mentaliteti gəlişdirib atırlar ora. Niyə yandırsınlar bilə-bilə? Bilirsiniz ki, onu bilə-bilə yandırırlar, ya niyə? Güya biz işləyə bilmirik. Biz işimizi görürük. Bu MTK sədri bizə həmişə mane olmaq istəyir. Hər şeydə mane olur, hər şeydə buranı təzədən bu cəmiyyəti dağıtmaq istədi, məhkəmədən tutmuş. Ona görə də ora yandırır. Güya burada bura başsızdır. Bura başsız qalıb, vidite. Hər halda bu bir iddiadır da, yəni sübut olunmur. Bilmirəm, bu sübut olunmur, bu bir iddia, bu elə bir mülahizədir. Bu hasarın dörd tərəfinə divar çəkilməlidir o tərəfdən. Zibillikdən təmizlənmək və biz bu bəladan qurtaraq. Bu yaxında orada nə boyda kabellər yandı. Ən əsası çox qorxulu olan şey nədir? Elektro yarım stansiyası bizim, bax buradadır, çox güclü. O ora bir dənə od düşsə, olov düşsə, bura partlayar, nə günə düşərik. Biz belə təhlükənin içindəyik.